Dostlar, aynı şekilde size deməli, üç yollu qarışdırıcının iş prinsipini göstermek istedim. 68 derece görürsünüz bunu. Burada təxmini 65 derecedir. Görürsünüz 65 derece. Bu bizde demeli boilerin serpantinini qidalandırır. Bu ise ikinci mertəbənin radiatordur. Bunları işe salmamışıq, EVS sistemi. Prosta metalla istilik keçdiyinə görə 30 derece görsədir. Bu ise bizde istedilən döşəmədir birinci mertəbə. Görürsünüz 32 derece. Burada bizde LK demeli 35-65 temperatur aralığında işleyen demeli 3 yollu qarışdırıcı dayanıb ve biz oyla minimum yani 35 derece verebiliriz. 35'ten biraz aşağıdır. Hele ki geri dönüş bumbuzdur, təxmini haradasa 15-16 derecedir. Ona göre bu kadardır. Yani biz bunu açarıqsa, bax mən bunu açdım, maksimuma koydum. İndi strelkaya baxaq. Gördünüz, o dərhal başladı qalxmağa. Ama bu bize lazım değil. Kışın oğlan çağı burada minimum temperaturda bəsdir. İndi temperatur yine de keskin aşağı düşmeye başlayacak. Bu üç yollu qarışdırıcı bu şekilde işləyir. Dostlar, bu qazanxananı deməli biz yığdığımız vaxt, bax, servis gəlib zəmanət verib 20.05.2020-ci il. Yəni 2 ədəd zəmanət talanı var burada, 3-cüsü də olmalıdır. Axı ki üstündən 3 il keçib. Bağlantılara baxaq. Sonra kimsə deyirdi ki bu amerikankalar paslanır. Yəni görürsünüz də 3 il keçib indi nəzərə almasaq ki müəyyən yerləri açar deyib. İdeal vəziyyətlərdə biz indi biliriz ki krokodil açarlardan istifadə edəmirik, amma yenə də cızılmalar olur. Bağlantı yerlərinə baxan. Bir dənə axıntı yoxdur burada. Niyə görə? Çünki hamısı yapışqanla yapışdırılıb. Düz de ola bilər, deyirsiniz ki, təmir zamanı problem ola bilər. Yəni, bax, burada bir dənə başlayıb. Bu isti sudur. Resirkulyasiya üzərində yoxdur. Və bir dənə burada var. Bunu da sizə səbəbini deyim də. Peşəkarlar başa düşər ki, bu fitting, yəni bazarda mənşəyi bilinməyən bir şeydir. Yəni, bu metakda deyil. Metakda belə şeylər olmur. Yəni, burada dükandan çıxmışıq, fittingimiz olmayıb. Burada bilgə qəsəbəsidir də, yəni dərnəgülə getməmək üçün bir fitting alıb qoymuşuq bura. Fittingdə görürsünüz nə çıxıb. Fitting altını vurub. Ona görə də keyfiyyətsiz məhsuldan istifadə edəmir. Biz sadəcə fikir verməmişik ki, o metaldır. Təzə vaxtı olub, yaqın parıldayıb.